Ataxan Dəmir Sənaye Türk-Azərbaycan birgə müəssisəsinə hücum olub. Bu haqda Azadlıq Radiosunda müəssisənin payçılarından biri sabiq deputat Nazim Məmmədov məlumat verib. Bunlar özlərini Bakı Stil Kompaninin sahibi Rasim Məmmədovun adamları kimi qələmə vermiş. Güya bu müəssisələr Bakı Stilə manikilik törədir. Həmin mülkü geyimli şəxslər zavodda çəkiliş aparmağımıza əngəl oldular. Çəkiliş zamanı kameralarımız və mobil telefonumuz əlimizdən alınıb. Bakı Stil Kompaninin mətbuat xidmətinin rəhbəri Namiq Əhmədov isə deyir ki, məsələni araşdırdıqdan sonra məlumat verə bilərlər. Mən araşdırmamış məlumat verənmərəm, amma kəsinlik çəkirəm mən bunlar deməyək ki, bizimkilər olub, kim olub, niyə gedib? Mən kameramı telefonda alıb. Mən deyirəm ki, Bakı Stildən yolda da gətirirlər, başa düşdün mü? Sizi kimsə atırıb, onu da gəlir. Öz deyək ki, yaxşı yerdə gəlir, o da sizdir. Bakı Stil Kompaninin Rasim Məmmədov adlı şəxsə məxsus olduğu bildirilir. Azadlıq Radiosu Rasim Məmmədova bir neçə dəfə zəng etsə də onunla danışa bilməyib. Məmmədovun adı Bakı Elektro Ştamp zavodunun Zülfüqarlı qardaşlarından alınması ilə bağlı məhkəmə prosesində çəkilir. Vəkil Aslan İsmailov Rasim Məmmədovu Zülfüqarlı qardaşlarının əmlakını zorla ələ keçirməkdə ittiham eləyir.